Mən çıxıb gedirəm bu evdən. Daha bu evdə yaşamaq istəmirəm. Bezmişəm sizin əlinizdən. Nə olar getmə də. Yo, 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 üz vurma. Mən daha bu evdə qalası deyiləm. Nə olar qurban olum getmə də. Gözlə bir dəqiqə gəl. Belə peşman olarsınız. İndi gələcək bax yalvaracaq bax indi. Tanrı o su buzu bilir atarsan da getsən də. Bax nə var sənə bax. Nədir? Üstümə qışqırmaq istəyirsən? Gəl qışqır. Mənə vurmaq istəyirsən? Gəl vur. Çimşkanı dağıtmaq istəyirsən? Özüm dağıdaram. Mənə pəncərədən uşaq atmaq istəyirsən? Az baxın da bu TikToka. Bu TikTok az baxın da. Nə olub, niyə sifətini sallamısan? Atam razı deyil bir yerdə olmağımıza. Niyə? Nə bilim, deyə ona veriləsi qızım yoxdur. Neçədir atanın nömrəsi? 036 Nə idi atanın adı? Valih. Valih müəllim salam. Valih müəllim salam. Dərslər nətərdəsən? Durduq yerə adamdan dərs soruşurlar. Belə dərsi durduq yerə soruşurlar da. Nətərdir dərslərin? Yaxşıdır. İndi mən sənə sual verəcəm, görəcəm yaxşıdır yoxsa pisdir. Yolda gedirsən, iki dənə çamadan çıxır qabağa. Biri pulla doludur, biri də ağılla doludur. Hansını götürərsən? Pulu. Ha, bax görsən, mən olsaydım ağıl götürərdim. Hə də, kimə nə lazımdır onu götürür də. Ayta, sən o danışdığın qız var idi. Ona iPhone 16 Pro Max almışdın, hə? Onun yaddaşı neçə idi? 256. Hə, sənə danışdığın qız var. Hələ ona iPhone 16 Pro Max almısan? Ay müavin bura gəl. Sen saçmaz idin ey canan seni saçtırdı. Hayır, bir dənə çay gətir də içək. Mən bura çay qoymağa gəlmişəm. Vapşi boşanıram. Ay yaxşı da boşanma, özüm gedib götürərəm çayı. Hayır, mən köynəyimi yumamsan. Mən bura köynək yumaya gəlmişəm. Vapşi boşanıram. Ay yaxşı da boşanma, özüm yuyaram. Ay dedəm baya. Hayır, yeməyə nə bişirmisən? Mən bura yemək bişirməyə gəlmişəm. Vapşi boşanıram. Hə, cərə boşan, cəhənnəmə boşan hə. Bezdirmisən el sən təmiz. Mən dönər deyirəm özümə, sənə nə deyim? İki dənə lahmacundur. Yaxşı. A sən tupoysan da. Sənsən tupoy. A deyirəm sənsən tupoy. Sənə dedim ki, sənsən tupoy. Ha, nə olub, niyə qırırsınız bir-birinizi? Ayta, sən bu qızın tupoydu. Ata, sən bu oğlun tupoydu. Ha, bir dəqiqə dalaşmayın. İndi bilərik kim tupoydu, kim ağıllıdır. Zəhra, get gör mən kuxnadayam qızım. Görsən, tupoydu da. Arama deyirlər götür zəng elə də, gör ordadır ya yox. Ay vatanı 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 derdime dert katanı. E Ayta, televizorda heç nə yox deyə baxmağa ürəyim sıxılır. Dur gedək bibigilə. Hə, doğrudan, qoy bacıma zəng eləyək, gedək bacımgilə. Qoy onda mən də mama deyim. Ay mama. Getməyək. Nə bişirmisən yeməyə? Ay ürəyim, kartoşka ilə toyuq qızartmışam. Ha, day nə qədər toyuq olar ha. Mən toyuq yeməkdən qaqqıldayıram. 10 kilo ət alıb qoymuşdum ora. Neynədin onu? Ay ürəyim, mamagilə göndərdim də onu. Hə, mamagilə göndərdi. Zəhər yesinlər. Mən işləyim, qazanım, sən göndər onlara. Mən işləyim, qazanım. Dayan görüm. Mamamdır. Ay can mama. Ay oğlum, çox sağ ol cuna. Allah qazancını bol eləsin. Türkan ət göndərmişdi. Ondan dolma bişirdim. Axşam uşaqları da götür, gəlin siz də yeyin. Hə, sizə göndərir bu əti. Hə, halal xoşuz, halal xoşuz. Hayat şaşırtır hep zaten. Ben gittim ben giderken. Ayta, halal olsun e sənə. Sən deyirəm halal olsun Allah haqqı. Niyə, niyə, nə qarışan? Sən ala, nə qarışan? Ə, dünən o son saniyədən ətər atdın ha qıza TikTok universalı. Hə, TikTok universal atmadım, mən şir atdım. O universalı oradan atırdılar. Mən də bu yandan şiri buraxdım. Ə, hə, yeşil atdın. Sən oradan olsun o jetonları. O şeydə o Rəşad Emin qardaşlarına, onlar ucuz verirlər axı, onlardan alın. Neçədə olar nömrəsi? 055 374 74 54. Ay sağ ol, ben səsini yazmışam. Fakt sübutla ki, sən jeton alıb qızlara atsan. Ay baba. Ay, get get get, silək. Mırt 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 taşır. Ağali sen öl mırt taşır.